Mən Aytaç Süleymanzadə, mənim 11 yaşım var. Mən 7-li musiqi məktəbində fortepiano üzrə 4-cü sinifə gedirəm. Bütün müəllimlərimə və sinif yoldaşlarıma buradan salamlarımı göndərirəm. Sanki bir konsert proqramını izləyirəm. İnan ki, çox bəyəndim. Əminəm ki, ekranın o tayından bizi izləyən tamaşaçılar da ekrandan ayrıla bilmirlər. Çox gözəl ifalar, çox gözəl repertuar, müşayiət, münsiflər, aparıcı. Hamısı gözəldir. Gəlin bir özümüz-özümüzü alqışlayaq. Və növbəti 5-ci iştirakçımız Tərtər rayonundandır. Balaca bir qızcığazdır. 11 yaşı var. Aytaç Süleymanzadə. Gəlib çıxmısan? Gözəl bir qızdır. Aytaç bugün Dəli Kür filmindən Ana Kür mahnısını ifa eləyəcək. Dahi bəstəkar Cahangir Cahangirovun mahnısını. Və Aytaç, görürəm, çox həyəcanlısan. Mən səni yola salıram. Qarşılayın Aytacı. Ana Kür, yaşa Kürüm. Hələ neçə ömür yaşadacaq könüllər səni. Bir gəlin sən yatağında, təbiətin qucağında, nazənin Kür, gözəl Kür. Qarşılayın. Hal-hazırda səhnəyə çıxanda Dəli Kür filmindən Ana Kür mahnısını ifa edəcəm. Eşitmişəm dəfələrlə gözəl ifalarını. Bugün düzdür, biraz səsində həyəcanlandı, titrəmə oldu, balaca səsində zillik
oldu belə. Beton oldu belə səsində, hisslərdim. İnşallah böyüyəcək, yanıma gələcək. Gözəl hazırlayacağım onu. Gözəl istəsərdi. Çünki həmişə bizi arzulayıb gəlib bu layihədə iştirak edibdir. Və Gülənə xanım, sizin fikriniz necədir? Mən də bəyəndim. Yaşına görə çox gözəl oxuyur. Səsi də, xırdalıqları da, hamısı yerindədir. Bir-iki şeylər olur. O da olmalıdır təbii ki. Gələcəyi də var, inanıram. Qızlarda, qız uşaqlarında o qədər qorxulu deyil səs dəyişmə dövrü olacaq, olmayacaq. Yüzdən birində, ondan birində bu hal baş verir. İnanıram ki, gələcəkdə səhnəmizin gözəl bir müğənnisi olacaq. İnşallah. Teymur müəllim. Əsər də çətin əsərdir. Təbii. Cangir, o da var. Sonucu. Hə, gözəl çətin əsərdir. Öhdəsindən gəldi. Mənim üçün Cangir, Cangirov fəlsəfədir başlanır. Mən onun ruhunun qarşısında, sənətin musiqilərinin qarşısında baş əyirəm. Hər ikisini. Hər ikisini. Amma mən sizə deyim, Zahir müəllim. Bir də görürsünüz ki, Dövlət Konservatoriyasına qəbula elə bir gənclər gəlir ki, 5-ci kursun proqramını oxuyur. Bu söz elə belə demədim. Bu əsər mənim üçün mahnı deyil. Bu əsər mənim üçün romansdır. Bəli. Və bu uşaq çox qəliz və çətin bir əsərə müraciət edir. Ona görə də mən o insana deyə bilməzdim, uşağa deyə bilməzdim sən repertuarı dəyiş. Bu uşaq bunu oxumaq istəyir. İstəyirdi, təbii. Mən öz balımla, öz fikrimi deyəcəm. Və beləliklə, ilk xal gələcək Gülyana xanımdan. Beləliklə, növbəti xal gələcək. Və beləliklə, buyurun. On xal gəldi. Növbəti xal gəlir Teymur Əmrahdan. Görəsən, Teymur müəllim nə qədər xal verəcək? Nənə çox həyəcanlıdır. Və beləliklə, buyurun. 9 xal. Aytacım, o günü xatırlayıram, hansı ki, mən sizə gəlmişdim. Xatırlayırsan mı? Tərtərdə. Və sənin çox böyük arzuların vardı. Var və olacaqdı həmişə, mən bunu bilirəm. Ümumiyyətlə, heç ağlına gələrdim ki, haradan hara qədər gəldik, çıxdıq? Xeyr. Nə istər keçirdir sən hal-hazırda? Həcəma. Kövrəlmirsən biraz da? Olmaz ki, öyrənmək. Sən bu saat ən çox kimin üçün vacibsən, bilirsən də? Hə? Ana gəlibmi, buradadırmı? Xalamla gəlmişim. Onda buradan anaya bir salamlar göndər. Göndər, göndər. Buyur. Yox, o həyəcanlı deyil. O həyəcanlı deyil. Mən inanmıram ki, o həyəcanlı olsun. Səndə həyəcan falan yoxdur hal-hazırda. Gəl mənim yanıma, gəl buna. Hər şey yaxşı olacaq. Hələ səndən sonra burada ifa eləyən uşaqlar var. Bilmək olmaz ki, kimə nə qədər xal veriləcək, az xallar kimə veriləcək. Bunu mən sizə deyim ki, rəhmətlik... Xeyransa Məmmədova da oxumuşdu. Mənə xatırlar. Bəli, eybi yox, olsun. Bu dünyada bənzər seçinə yoxdur, olsun. Amma bir şey unutmayın. Amma siz baxın ki, İsmail Işıqlının Hüseyin Seyidzadənin çəkdiyi Dəli Kür filmində
Hüseyin Seyidzadə Cangir Cangirovu seçmişdi. Cangir müəllim də Gülağa Məmmədovu seçmişdi o film üçün. Görün Gülağa müəllim onu necə gözəl... Mən birinci sizinlə məşq eləyəndə mən sizə sual verdim. Kür nə deməkdir? Siz bilmədiniz. Siz bilmədiniz ki, o çaydır. Kür çayı haqqında oxuyur. Ana kür. Siz bəzi notlara pasaj edir. Ana kür olmaz. Və bəzi şeylər var, o qüsurlar var. Mən ona görə siz, məsələn, mən sizə deyim. Burada bir ifaçı var. Rəvan İsmailov, Bülbüllər oxudu. Onun kimi bir xalq mahnısı seçsəydin, içində bir o muğam gəlsən, bir sənə 30 balı verərdi. Sən cürət edib, böyük bir əsərə gəlir. Hələ sən o cürətinə qurban olum. Sən onu oxudun. Kes, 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 öpüş görüş. Bildik. Fırtına olur, dertleri gönül kendisi arar da Zaur, Aytac daha çox bilirsən, mamasına görə pis oldu, anasına görə pis oldu. Rəfiqə xanım da onun xalasıdır, ona da çox çətindir danışmaq. Bütün əziyyət onun çiyinləri üstündəndir. Tərtərdən çox böyük yol qət eləyib gəliblər. Amma çox pis nəticə göstərmədi. Yəni, pis nəticə göstərmədi, sənin hələ şansın var. İçində kopar bir isyan Tanrı unutmuş olsa da Yarışmanı tərk eləsəm də, bu yarışmaya çıxma mənim üçün böyük şərəfdir. Tüm münsiflər düz deyirdilər elə. Biraz həyəcanlı olduğuma görə oxuya bilmədim yaxşı. Əgər çıxmasaydım, çox sevinərdim.